Deməli, birbaşa suala cavab verirəm. Bu çıxış tamamilə popülist bir çıxışdır. Yəni, qismən özündə həqiqəti ehtiva eləyir. Təbii ki, kişi cəmiyyətdə qoruyucudur, güvən vericidir. Əsas idarə güc kişiyə məxsusdur. Kişi qadına yön verir, şəkil verir. Lakin bu o demək deyil ki, qadının münasibətdə heç bir məsuliyyəti yoxdur. Sadəcə, sevgili və ailə münasibətlərində kişilərin məsuliyyət arealı daha genişdir. Daha geniş olan daha çox şeyə cavabdehdir. O demək deyil ki, daha genişdirsə xanım heç bir şeyə cavabdeh deyil. Xanım elə necə gəldi hərəkət eləməlidir, ağzına gələni danışmalıdır, günahlandırmalıdır. Yəni, bu o demək deyil ki, xanım tamamilə azad bir varlıqdır, bir robotdur, hansı ki kişi onu ora xodlayır, bura xodlayır. Bu tamamilə yanlış məsələdir. Diqqətinizə görə minnətdaram.